Şəkidə iki nəfəri it dişləyib. İlk hadisə rayonun Daşbulaq kəndində baş verib. Kənd sakini 62 yaşlı Beydulla Məmmədovu yaşadığı evin həyətində it dişləyib. Öz itimdir mənim, yəni başqa it deyil. Baş mal baş atmışdım qabağına, sümüyü vardı, səkə onu götürürdüm. Ayağımı belə attım ki, çəkən bəri əlin belə attı, ayağımı cızdı. Bu quduzluq da elə bir şeydir ki, ya diş batıdı, ya da cızdı, da cırmaqladı, fərqi yoxdur. Mən də təcili getdim Şəkiyə xəstəxanaya. Orada həkimlər sağ olsunlar, bana yardım elədilər, iynəmi, vaksinamı vurdular. Nə lazımdır, tədbirin gördülər. Əlavə də bana kağızda yazıb verdilər ki, ayın 30-u, apel ayının 30-u, bir də may ayının 4-ü, yenə gələrsən vaksinalarını vururlar. İndi də şükür özümdə normalıyam. Digər hadisə isə rayonun Turan qəsəbəsində qeydə alınıb. 22 yaşlı Elxan Balaşov qəsəbə ərazisində bir neçə küçə itinin hücumuna məruz qalıb. Hər iki şəxs Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. 62 yaşlı Beydulla Məmmədova sol bazunun və sağ baldırın, 22 yaşlı Elxan Balaşova isə sağ budun, sağ baldırın və sol budun it dişləməsi diaqnozu qoyulub və onlara peyvənd vurulub.